Esselamu Aleyküm və Rəhmətullahi və Bərəkət. Əziz və dəyərli müsəlmanlar, dəyərli bacı və qardaşlarım, dəyərli dinləyicilər, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanahu və Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca və böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu və Teala'nın üzərimizdə olan əmrlərini yerinə yetirməyi, nəyi ki bizlərə qadan edibsə, nədən ki çəkinməyi əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti, yəni təqva sifətini, Allahdan qorxmaq sifətini qazanmış olaraq. Ötən videomuzda biz İslam dininin yer üzünə verdiyi xeyir, bərəkət və həmçinin də elmi kəşflər barəsində danışdıq və bəzi əhl-i sünnə alimlərinin adlarını qeyd etdi ki, həqiqətən də onlar, yəni Avropa eşitmişsiniz də, yəqin ki o Renesans dövrü, Avropanın yeni Renesans bir dövrü var ki, hansı ki Avropa bütün dünyaya elm yayıb, elm öyrədib. Kopernik olsun, Galilei olsun, Giordano Bruno olsun, yerin günəş ətrafında fırlanması və s. kimi məsələlərlə Avropa bütün dünyaya elm, savad verdi. Halbuki əsrlər öncə İslam ümməti, müsəlmanlar, İslam ümməti və müsəlmanlar və müsəlman alimləri yer üzünə böyük bir kəşflər, böyük bir elmlər vermişlər. Vallahi ki, biz çox bir, belə deyək də, çox bir qısa o barədə video çəkdik və danışdıq və çalışacağam ki, bir neçə video digər əhl-i sünnə alimləri barəsində də danışaq ki, hansı ki onlar yəni dünyaya hansı xeyirləri, hansı elmi kəşfləri, elmi məsələləri nə ediblər, veriblər. Və elhamdülillah ki, içi mən qarışıq, ötən dəfə də dedim ki, biz daima istər məktəbdə, istər institut oxuyanda həmişə eşitmişik ki, bizə elə yeridilib ki, müsəlmanlar geridə qalmışdılar. Müsəlmanların heç bir nailiyyətləri, heç bir inkişafları olmayıb. Müsəlman, bizim ata-babalarımız ancaq elə qoyun otarıb, çobanlıq ediblər və s. Vəssalam, bundan başqa müsəlmanların əllərindən bir iş gəlməyib. Amma Avropa, amma Qərb, dəhşət, yer üzünün ixlaskarı, nə bilim, dünyaya əxlaq, savad, hər şey gətirən Avropa və s. olub. Sən demə, qardaşlarım, bu belə deyilmiş. Sən demə, hər şey bunun əksi imiş. Elə həmin o Avropada olan o kafirlər, hansı ki kitab əhli olan alimlər, onlar belə öz elmi nailiyyətləri hamısını müsəlmanlardan götürüb, kopyalayıb, nə ediblər? Öz adları ilə məşhur olublar. Allahu Ekber. Bu günləri isə müsəlmanlar, müsəlman alimlərin adlarını deyil, həmin o kafirlərin adlarını bilirik. Və bu, qardaşlarım, bu qısa videolar bir proyektdir. İndi inşallah ki, yəqin ki, qardaşlar bu videolara baxacaqlar. Və düşünürəm ki, daha çox alimlərimizin, əhl-i sünnə alimlərin adları çıxacaq ortaya. Hansı ki, insanlara, müsəlmanlara tanıdacaq onlara. Və bilirsiniz ki, belə bir kitab da var, Londonda çıxıb 2006-cı ildə. Deməli, kitabın adı İslamın qızıl dövrünün 1001 elmi kəşfi. Dünyaya verdiyi 1001 elmi kəşfi. Deməli, 600-cü ildən 1600-cü ilə qədər. 600-dən 1600-cü ilə qədər İslam ümmətinin yer üzünə verdiyi elmi kəşflər, elmi nailiyyətlər. Və hətta bu barədə Amerikalılar balaca bir 12 dəqiqəlik YouTube-da var, videoda çəkiblər, YouTube-da var bu, bəli, deməli, və geniş şəkildə bu kitab yayılıb, İngilis dilindədir, yəni, türk dilində də həmin o videonu İngilis dilindən tərcümə ediblər, istəyənlər girib YouTube-dan baxa bilər, lakin o videonun özündə də belə çox az bir qism alimlər barəsində danışırlar, göstərirlər ki, onlar hansı işləri görüblər ki, hansı ki Avropa 600 il, yəni 6 əsr sonra o şeyləri nə ediblər? Öyrəniblər, biliblər. Halbuki müsəlmanlar 6 əsr bundan öncə o şeylərdən xəbərdar idi. Həmçinin də qardaşlarım, yəni İslam alimləri, çünki İslam dini xeyri, bərəkəti bol olan birdir. İslam dini aləmlərə rəhmət, sülh gətirən bir dindir qardaşlarım. Əgər o insanlar tərəfindən uydurulmuş bir din olsaydı, mümkün deyildi ki, o bugünə qədər gəlib çatsın. Və biz bilirik ki, Allahın Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, qiyamətə kimi gedəcək. Və bütün elə bir yer üzünün elə bir nöqtəsi, elə bir köy, elə bir kənd, elə bir ev olmayacaq ki, İslam dini ora daxil olmasın. İslam dini ora daxil olmasın. Allaha həmd olsun. Yəni ona görə də İslam dini alimləri körpü idilər. Körpü idilər, hansı ki Avropa həmin o körpüdən nə etdi? İstifadə edərək keçdilər. Məharətlə keçdilər və müsəlman alimlərinin o ixtiralarını götürərək öz adları ilə nə etdilər? İnsanlara təqdim etdilər. Və bizi də inandırdılar ki, həqiqətən də müsəlmanlar heç bir şey bilmirlər. Cahil, bisavad, savadsız, elmsiz, amma Avropalılar və yaxud da o kəşflər hamısı kafirlər tərəfindən icad olunub. Deməli, qısa da olsa yenidən bir təkrar və həmçinin də digər ümmətin alimlərinin etdiyi o kəşflər barəsində də inşallah danışaq. Bir videonu dinləyək və ondan sonra söhbətimizi davam edək. Сейчас мы находимся в университете Падуа на севере Италии. Deməli, eşitdiniz, Я здесь, чтобы увидеть dəyərli неопровержимые dinləyicilər, доказательства bu того, как universitet один из величайших умов европейской науки ссылается на ранние работы исламских мыслителей. Deməli, Padua Universitetidir, hansı ki İtaliyada yerləşir. Əvvəlcə Venesiyanın tərkibində idi və həmin dövrdə Avropanın ən belə elmi mərkəzlərindən biri sayılırdı. Elmi mərkəz deyildikdə, yəni siz başa düşəsiniz deyə. Necə məsəl üçün İslam ümmətində Mədinə Universiteti bu günləri elmi mərkəzi və yaxud da Məkkə olsun, və yaxud da Misirdə olan Əl-Əhsar Universiteti olsun. Və həmçinin Avropada həmin dövrdə Padua Universiteti, yəni bu cür nə elmi nailiyyətlərlə, yəni bu cür nə alimlər yetişdirirdi. Və tədqiqatçı deyir ki, mən özüm gəldim həmin o yerə ki, bəs burada Nikolay Kopernikin əlyazma bir kitabı var və həmin o kitabda Kopernik özü etiraf edir ki, öz bu əlyazmalarını özündən əvvəl yaşamış müsəlman alimlərin kitablarından, yazılarından, kəşflərindən istifadə edib. Və biz və bir şeyi burada sizə deyim, dəyərli dinləyicilər, deməli, istəyir Galileo olsun və yaxud da Giordano Bruno olsun, onlar hər üçü də Nikolay Koperniklə eyni dövrdə, eyni vaxtda yaşamış insanlar olub və Galileo olsun, Giordano Bruno olsun, onlar bütün öz fikirlərini hamısını Nikolay Kopernikdən götürür. Nikolay Kopernik polyak olub, keşiş olub özdə və o ilk olaraq yerin günəş ətrafında, yəni fırlanmasını qeyd edib. Çünki ondan öncə min illər alimlər deyirdilər ki, günəş və digər cisimlər yer üzünün nədir, ətrafında fırlanır. Lakin onlar bunu havadan demirlər. Necə ki, bu günləri bəziləri çıxır və gülürlər ki, o vaxt insanlar deyirdilər ki, günəş yerin ətrafında fırlanır. Yəni cahil idilər. Sonra bunlar çıxdılar, dedilər yox, yer günəş ətrafında və hər şeydə ortaya qoydular. Halbuki orada olan alimlər bunu əbəs yerə, yəni havadan nəfslərindən deməyiblər. Onların öz əllərində dəlilləri, sübutları olub və İslam ümmətində də, İslam alimlərindən də bu sözləri deyənlər olub. Lakin bugünkü mövzumuz bu deyil bizim. Çünki buna girişsək mövzu nədir? Uzanacaq. Və dediyim kimi Giordano Bruno'dur və yaxud da Galileo olsun, onlar deyirlər ki, bəs onları bilirsiniz ki, Giordano Bruno'nu yandırıblar və yandırılmasının səbəbi də bunlar deyirlər ki, deməli elmi kəşfi olub. Ki, necə ki, Giordano Bruno deyirdi ki, yer günəş ətrafında fırlanır və buna görə də kilsə onu yandırdı. Yox. Ona qalsa niyə Galileyi yandırmadılar? Niyə Nikolay Koperniki yandırmadılar? Eyni fikirləri onlar da söylüyor. Lakin onları niyə görə yandırmadılar? Çünki onlar kilsəyə qarşı çıxmırdılar. Onlar İsa Aleyhisselama qarşı çıxmırdılar. Bibliya, İncilə qarşı çıxmırdılar. Lakin Giordano Bruno birbaşa İsa Aleyhisselama qarşı, kilsəyə qarşı çıxan birisi idi və onun cəzalanmasına səbəb də elə bu olmuşdu. Ən birinci səbəb bu olmuşdu. Yəni yerin günəş ətrafında fırlanması ideyası yox. Sadəcə o İslam düşmənləri bu şeyləri gətirirlər ki, yəni baxın da, yəni din geridə qalmışlıqdır, amma kilsə nə etdi? Elmi nailiyyətinə görə insanı yandırdı. Yəni dinin geridə qalmışlığını göstərmək üçün. Halbuki kilsə Giordano Bruno ona görə yandırmamışdı. Yandırsaydı Nikolay Koperniki də Qalileyi də yandırardılar. Deməli dediyimiz kimi istəyir Galilei olsun, istər Giordano Bruno olsun, öz fikirlərinin hamısını Nikolay Kopernikdən götürmüşlər. Астроном доктор Луиза Пиготти и я поднимаемся по лестнице в обсерваторию, построенную в 18 веке. Наверху она обещала показать мне одну из важнейших книг в истории науки. Yəni elmin inkişafında vacib olan bir kitablardandır həqiqətən də. Итак, что мы здесь видим? Это второе издание книги «De Revolutionibus». О, Коперник. Да, Это «De Revolutionibus Orbium Celestium» об обращении небесных сфер, опубликованное в 1543 году польским астрономом Николаем Коперником. Эта книга бесценна. В ней Коперник впервые со времен Древней Греции выдвинул гипотезу, что все планеты, включая и Землю, вращаются вокруг Солнца. Yəni bütün planetlər, həmçinin də Yer də Günəşin ətrafında fırlanmasını ilk olaraq Nikolay Kopernik burada söyləyir. Və ondan sonra Galileydi, Giordano Bruno da ondan götürürlər. На протяжении тысяч лет ученые полагали иначе, что Земля неподвижна, а все остальное, включая звезды, Солнце и планеты, вращаются вокруг нее. Yəni dediyim kimi, burada da qeyd edir ki, yəni bundan öncə əsrlər insanlar deyirdilər ki, Günəş və digər cisimlər yerin ətrafında fırlanır. Halbuki Quran da bunu söyləyir qardaşlarım. Yerin sabit olması və həmçinin digər planetlərin onun ətrafında fırlanması, dövr etməsi. и вот тут вся его система. Видите? О, ну вот опять-таки Солнце, оно в центре. Это известная диаграмма. Так, а вот и Земля. Да, а вот рядом Луна. Да, и она крутится вокруг Земли. Это удивительная книга, и большинство историков склонны считать, что она положила начало европейской научной революции. И это первый решительный шаг на пути к современной физике. Я согласен с этим. Но здесь есть определенная неясность, поскольку мало кто знает, откуда Коперник получил эти знания. Yəni deyir, çox az bir insanlar bilir. Bəs bu Kopernik bu bilgiləri, bu elmi hardan götürüb? Yəni ola bilməz ki, kiminsə müəllimi olmasın. Kimsə kimdənsə öyrənməsin. Elə havadan gəlmədi ki bunun ağlı. Vəhiy zal gəlməyib ki buna. Такое впечатление, что они появились из ниоткуда. Да, это арабский ученый. Это и вправду открытие для меня. Он подробно описывает мусульманского ученого, жившего в IX веке, который познакомил Коперника с огромной частью данных своих наблюдений. Это астроном, проживавший в Дамаске по имени Аль-Баттани. Как и все ученые Исламской империи, Аль-Баттани не был портретно изображен. У нас сохранились лишь представления того, как он мог выглядеть. Bilirsiniz ki, İslam dinində şəkil çəkmək haramdır. Ona görə də bu tədqiqatçı deyir ki, sadəcə bizim təsəvvürümüzdə belə təsəvvür edir ki, bu cür nə görsənib. Yəni Əl-Battani. Bilirsiniz ki, qardaşlarım, Padua Universiteti olsun və yaxud da Avropada və yaxud da digər yerlərdə olan universitetlər, qədim universitetlər olsun. Və Avropa bu ilə fəxr edir. Bəs bizim Rönesans dövründə bu qədər inkişaf, Avropa, bizim universitetlərimiz və s. Vallahi ki, dəyərli dinləyicilər, Beytül Hikmə adında Bağdadda universitet olub, Beytül Hikmə. Yəni elm ocağı, hikmət ocağı adlanan bir yer olub. Bütün alimlər, İslam alimləri, ümmətin alimləri həmin o Bağdadda, həmin o universitetdə yetişiblər. O da bu Avropa bu universitetləri qurmamışdan 500 5 əsr qabaq olub. 6 əsr qabaq olub qardaşlar. Bilirsiniz nə deməkdir bu? Beytül Hikmə, Hikmət bəy evi. Yəni böyük alimlər, dahilər həmin o yerdən çıxır. Avropa yəni 2-3 əsr, 300 il yaşı var. Deyir bizim universitetlər belədir belə. Amma Bağdadda 6 əsr bundan öncə o cür universitetlər olub, hansı ki alim dahilər yetişdiriblər. Вот тут есть упоминание о Гепархии, Птолемее и других. А здесь он упоминает о человеке по имени Махамете Арценфис. Это Аль-Батани. Deməli Əl-Battani, dəyərli dinləyicilər, İslam dünyasının Ptolomeyi ləqəbi ilə olan astronom alimdir. Kopernik ondan 600 il sonra kitablarını oxuyub istifadə edib. 600 il əvvəl yaşayıb. Təsəvvür edirsiniz də dəyərli dinləyicilər. 858 929-cu ildə Məhəmməd İbn Cabir Əl-Battani Əl-Hərrani, Hərrandan olub. Şeyxülislam İbn Teymiyyənin doğulduğu Türkiyə ilə Şanlıurfa, İraqın arasında olan bir yerdir. Həmin o yerdən çıxıb. Və Abbasi xilafəti dövründə yaşayıb, qardaşlarım. Və bilirsiniz, eşitmisiniz, trigonometriyadır, sinusdur, kosinusdur, kotangesdir. Bütün bu cədvəllərin hamısının əsasını Əl-Battani qoyub. Onun Kitab Əz-Zic adlı kitab, Kitab-ı Zic adlı belə bir əsəri var. İndi burada da qeyd eləyəcək onu ki, belə bir kitab var orada. Və deyir ki, Kopernik ilə Əl-Battaninin əlaqəsi nədir? Kopernik özü deyərdi, kitabında 20 dənə yerdə onun adını çəkir və deyir ki, mənim müşahidələrimlə Əl-Battaninin müşahidələri üst-üstə düşür deyir. Lakin bu tədqiqatçı deyir ki, qardaşlarım, bu tədqiqatçı deyir ki, biz deyir araşdırdıq, gördük ki, yəni üst-üstə düşür yox, kopyalayıb onları. O vaxtı belə bir şeylər, yəni dəbdə idi hansı ki, bu kafirlər yəni hər halda insaf əhli olublar, onun adını orada qeyd ediblər. İnsaf əhli olduğu üçün də götürüb adını qeyd edib ki, mən bundan götürmüşəm. Mahircəsinə istifadə edirdilər, əllərinə düşürdü o kitablar, əlyazmalar. Bu günləri İslam ümmətində olan əlyazmalar, kitablar hamısı kafirlərin muzeylərindədir. Avropada, digər yerlərdə olan muzeylərdədir, yəni müsəlmanlarda deyil. O vaxtı o səlib yürüşləri zamanı hamısını götürüb aparıblar oralara. Ona görə də onlar götürüb bu şeylərdən mahircəsinə istifadə edib və öz adlarını məşhur ediblər. Müsəlmanları heç kim tanımır. Əl-Battanini kim tanıyır? Amma Kopernik hamı tanıyır. Отлично. А вторая книга? Хорошо. Это вторая книга. Мы видим ее начало на латинском. Коперник, по сути, широко использовал исследования Аль-Баттани о расположении планет, Bir dənə diqqətlə deyim, qulaq asın, burada bir şeyə toxunacam. Maraqlı bir şeydir ya. Солнца, Луны и звезд. Он работал с латинскими переводами, подобно этой книге, в которой содержатся сведения с Çünki o latın dilinə tərcümə edirdilər o kitabları, yəni ərəb dilindən. Latın dilinə tərcümə edirdilər və yayırdılar Avropada. Avropada yayırdılar. Kim ki tərcümə edirdi ya latın dilinə. İndi onun haqqında danışacağam sizə dəyərli dinləyicilər. сирийских астрономов. Китаб Аль-Зидж Аль-Баттани. Китаб Итак, Аль-Зидж. перед нами Зидж Аль-Баттани. Это атлас звездных карт. Она написана на арабском с одной стороны и... Да, и с другой латинская версия. Həm ərəb dilində Kitab Əz-Zic səma cisimləri barəsində, onların atlası barəsində, həmçinin ərəb dilində yazılıb. Это очень удобно. Но, конечно же, у него были данные астрономических наблюдений Аль-Батани. Книга Коперника полна всяких загадок, которые наводят нас на более древние источники. Несмотря на то, что он упоминает в своей книге имя только одного мусульманского астронома, Аль-Баттани, современные ученые обнаружили, что большинство идей Коперника были основаны на работах других мусульманских ученых. Yəni deyir Əl-Battani, Kopernik, yəni kitabında bir deməli müsəlman aliminin, yəni Əl-Battaninin adını zikr etsə də, görsənən odur ki, Kopernik digər müsəlman alimlərinin də kitablarından istifadə edir və inşallah o barədə indi danışacaq. Deməli qardaşlarım, burada çox maraqlı bir o dedim ya sizə, bir moment var, ona toxunacağam. Deməli Galilei, Giordano Bruno yerin günəş ətrafında fırlanması məsələlərini hamısını götürürlər kimdən? Kopernikdən, Nikolay Kopernikdən. Nikolay Kopernik, Nikolay Kopernik o bilikləri hamısını götürür müsəlman alimlərinin kitablarından. Necə götürür müsəlman alimlərinin kitablarından? Bu axı bunlar axı latın dilini və sairə bilmirlər. Hardan götürdülər onlar onu? İndi ərəb dilini bilmirlər, çünki o kitabların çoxu ərəb dilində yazılmışdı. Deməli, qardaşlarım, Regiomontanus adlı bir Alman alimi olur. Lakin bu Alman alimi qardaşlarım, Regiomontanus, bu Alman alimi elmi ilə tanınmayıb. O bilirsiniz nə ilə tanınıb? Kitabların çap edilməsi ilə, tərcümə edilməsi ilə tanınıb. Deməli, Johansen Müller von Königsberg adı, əsl adı budur. Şərq elminin kuratoru sayılır. Özü kəşfləri az etdi. Amma 1000 illik müsəlman elmini Avropaya təmiz formada çatdıran birisi idi. 1436-1470 çox az yaşayıb. Hətta bəziləri deyir ki, Zəhərləyib öldürürlər onu sonra. Adının Regiomontanus hardan götürülür? Deməli, əsl adı Königsbergdir. Yəni, Königsberg alman dilindən yazıb ki, tərcümədə kral dağıdır. Latın dilində isə Regiomontanus, yəni dağ mənasındadır. Deməli, Viyana Universitetində oxuyur. Viyanada oxuyur. Sonra, yəni kəşfləri nə olur? Kəşfi nə olur? Köhnə kitabları yenidən tərcümə edir. Yəni, köhnə kitabların tərcüməsi ilə məşğul olan birisi olur. Və burada deyir ki, qardaşlarım, o Kopernik var, Nikolay Kopernik. Nikolay Kopernik bütün biliklərini, o hardan o kitablar gəlib ona? Həmin o bu Regiomontanus yoxdur. Ərəb kitabları ki, hansı ki, o ərəb alimlərinin kitabları gəldi, düşdü Avropaya. Tərcümə edib və Kopernik də oradan götürüb hamısını. Yəni, bütün bu Avropada olan alimlər var, qardaşlarım, hamısının etdikləri kəşflər hamısı müsəlmanlarda olub və müsəlmanlardan götürdü hamısını. Mən sadəcə daha sərt formada demirəm, yəni oğurlayıblar hamısını oradan, müsəlmanlardan. Vəssalam, oğurlayıb öz adları ilə yazıblar. Dinləyək. Простым примером этому является использование Коперником математической идеи, разработанной в 13 веке исламским астрономом Аль-Туси. Deməli, Nikolay Kopernikin istifadə etdiyi kitabların içərisində, yəni daha doğrusu kopyaladığı kitabların içərisində ikinci İslam alimlərindən olan Nəsrəddin Tusidir. Bəli, səhv eşitməz, Nəsrəddin Tusi, hansı ki bu günləri bizdə Şamaxıda onun adına rəsədxana var. Nəsrəddin Tusi, Muhammed İbn Həsən Ət-Tusi Tus şəhərindən idi, İranın Məşədə yaxın olan bir yerindən idi. Monqol istilahı dövründə Hülaki xanın sarayında onun vəziri işləyib. Hülaki xanın sarayında onun vəziri işləyib, dəyərli dinləyicilər. Və çox elmli, savadlı bir insan olub. Hülaki xan özü ondan tələb edir ki, elmi nailiyyətləri üçün böyük bir inşa etsin. Və o da ondan rəsədxananın, Marağa rəsədxanasının tikilməsini istəyir. Və Marağa rəsədxanası da Hülaki xanın dövründə məhz Nəsrəddin Tusi üçün Tus şəhərində tikilir. Böyük bir rəsədxana. Göy cisimlərini öyrənmək üçün. Və gəlir ki, rəvayətlərdə rəsədxanada 100-dən çox alim 50 il müşahidə aparıblar. 50 il müşahidə aparıblar. Hətta deyilir ki, dəyərli dinləyicilər, hətta deyilir ki, Kopernik deyir ki, Kopernikin, Tusinin diaqrammaları, Kopernikin diaqrammaları yoxlayırlar, indi burada göstərəcək. Tusinin diaqrammaları ilə 99% deyir, eynidir. Hətta rəsimlərin, hətta hərflər var, hərflər belə eynidir. Nəticə odur ki, Kopernik ya Tusinin kitablarını oxuyub, ya da ortaq ərəb mənbələrindən götürülüb. Və hamısını nə edib? Kopyalayıb, öz kitabında qeyd edib. Və dediyimiz kimi, dəyərli dinləyicilər, o Regiomontanus adını çəkdi ya, hansı ki, Nikolay Kopernikin müəllimi olub və ilk olaraq, necə ki qeyd edilir burada, ilk olaraq 1470-ci ildə Tusinin Regiomontanus, Tusinin riyaziyyatını Latın dilinə salır. Və Kopernik da 1500-1543-cü illərdə Regiomontanus'un tələbəsi olub, onun kitabxanasında olub. Çünki Regiomontanus Alman mütəfəkkiri Tusinin və həmçinin digər İslam alimlərinin kitablarını Avropaya deməli, gətirən, tərcümə edən kimsə olub. Kitabxana açıb, tərcümə, çap yeri açıb. Və burada qeyd edir ki, qısası Regiomontanus Paştalyon oldu. Şərqin elmini götürüb qərbin qapısını döydü, deyir. Qərbin qapısını döydü. Və Nikolay Kopernik da 1500-1543-cü illərdə onun tələbəsi olub və kitabxanasında nə edib? Olub və kitabxanasında elmi işlərlə məşğul olub. Allahu Akbar. Которая называется пара Туси. Вернемся обратно в Англию. Я сравнил копию книги Аль-Туси «Повествование о науке астрономии» с другим изданием «Революционибус Коперника». В книге Аль-Туси была нарисована диаграмма, совершенно идентичная той, что в книге Коперника. Eyni. Одинаковы даже буквы, которые точки на кругах. Итак, в книге Аль-Туси написано на арабском «Альф», у Коперника обозначено как «А». Слово «ба» обозначено как «б», «джим» как «джи» и «даль» как «ди». Это поразительное сходство. Допустим, это случайность, но есть еще более убедительное доказательство. По сути, я искренне верю, что, возможно, Коперник имел дело с работами Аль-Туси и данными других исламских астрономов. Hamısını Regiomontanus çap eləyib, bu da götürüb hamısını istifadə eləyib özü üçün və öz adını məşhur eləyib. Дальнейшее изучение работ также показывает, что Коперник использовал математические идеи. Yəni bunları mən demirəm ha, qardaşlarım. Bunları tədqiqatçı Разработанные другим alimlər deyir. исламским Baxın. астрономом 14 века, жителем Сирии Ибн Аль-Шатером. İbn Əş-Şatir. По мнению İbn Əş-Şatir, dəyərli dinləyicilər, Şafi məzhəbindən olan əhl-i sünnə alimlərindən olub. Və deyirlər ki, Kopernikə ən çox bənzəyən müsəlman alim idi. Bəzi tarixçilər deyirlər ki, Kopernik İbn Şatirin modelini Latıncaya yazıb. Gedib götürüb onun kitabını hamısını kopyalayıb. Ələəddin Əli İbn İbrahim İbn Əş-Şatir. Dəməşqin, Suriyanın Dəməşq şəhərindən idi. Vəzifəsi nə idi dəyərli dinləyicilər? Əməvi məscidinə namaz vaxtlarını, qiblənin istiqamətini təyin edən birisi idi. Yəni bunları sizə deməkdə məqsədim nədir dəyərli dinləyicilər? Müsəlmanlar namaz qılıblar. Allah Resulü sallallahu əleyhi və səlləmi öyrənənlər. Yaxı bu namazı qılmaq üçün vaxtların təyin edilməsi və yaxud da vaxtın təyin edilməsindən əlavə qiblənin təyin edilməsi, bunlar hamısı necə baş verib? Heç fikirləşmisiniz? Yəni bunların hamısını alimlər özləri oturub fikirləşiblər günəşlə, ulduzlarla və bu barədə kitablar və sairə nə ediblər? Yazıblar, kitablar qeyd ediblər. Ona görə də bu elmlər həmişə müsəlmanlarda daha tez inkişaf edib, qardaşlarım. Və elhamdülillah ki, hətta deyilir ki, günəş saatını belə İbn Şatir düzəldən kimsələrdən biri olub. Dinləyək görək sonra nə deyir. историков, такого совпадения быть не может. Профессор Джордж Салиба. Мне кажется, Коперник не имеет доказательств. У него нет явных подтверждений правильности своей теории. Но, Yoxdur. по-моему, как писал и сам Коперник, он работает на основе чертежей. Кто-то дал Эссалам. геометрическую диаграмму O çertujların əsasında işləyir. Kimsə deyir ona verib bütün bunları hamısını. перед той, что была разработана Ибн Аль-Шатером, чтобы он решил проблему с Луной, или, к примеру, проблему верхних планет, решил задачу движения Меркурия. Коперник обладал достаточным умом, чтобы уметь обращаться с диаграммами, которые у него имелись. Sadəcə ağıllı insan olub. Bu fürsətdən gözəl şəkildə nə edib? Yararlanıb. Allaha əmanət olun. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu.